Ağdaş rayon sakininin dərman həbləri qəbul edərək intihara cəhd etməsi faktı araşdırılır. Baş prokurorluğun mətbuat xidmətindən Yeni Avazkomun sorğusuna cavab olaraq bildirilib ki, vətən müharibəsi iştirakçısı 1987-ci il təvəllüdlü. Ağdaş rayon Nehrəxəlil kənd sakini Vüsal Məmmədovun dərman həbləri qəbul edərək intihara cəhd etməsi faktı ilə bağlı Ağdaş rayon prokurorluğunda araşdırma aparılır.